Hindistanda beyin yeyən ameba yoluxmuş 14 yaşlı yeniyetmə sağ qalmağı bacarsa da, səhhətində ciddi narahatlıq yaranıb. Bu parazitə yoluxanların 97% öldüyü halda hindistanlı Əfnan Casim vaxtında müalicə olunaraq ölümcül xəstəlikdən qurtula bilib. Bu ameb növlərinə əsasən göllər və çaylar kimi şirin su mənbələrində rast gəlinir. Bu tip ameb bədəndə burun vasitəsilə daxil olduqdan sonra beyinə doğru irəliyir və yoluxmuş insanlar adətən bir həftə ərzində ölür. Amerika Birləşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin məlumatlarına görə 1971-2023-cü illər arasında Avstraliya, Amerika Birləşmiş Ştatları, Meksika və Pakistanda xəstəliyə yoluxan yalnız 8 nəfər sağ qalıb.